Gəncə Dövlət Universitetində 2024-2025-ci tədris ilinin başlanması və bilik gününə həsr edilən tədbir keçirilib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ümumi lider Heydər Əliyevin və torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbiri giriş sözü ilə açan Gəncə Dövlət Universitetinin rektoru Yusif Yusubov yeni tədris ilinin başlanması münasibəti ilə universitet əməkdaşlarını və tələbələri təbrik edib. Ən xoş arzularını çatdırıb. 2024-2025-ci tədris ilində Gəncə Dövlət Universitetində təhsil alacaq birinci kurs tələbələrinə uğurlar arzulayıb. Rektor Yusif Yusubov çıxışında ümumi lider Heydər Əliyevin təhsilin inkişafına göstərdiyi diqqət və qayğıdan bəhs edərək, hazırda dövlət başçısı cənab İlham Əliyevin və birinci vitse-prezident Mirman xanım Əliyevanın təhsil sahəsində inkişafı istiqamətindəki əvəzsiz xidmətlərindən danışıb. Son illər ərzində universitetdə əldə olunan nailiyyətlər, ali təhsil ocağının yüksək nüfuzu, kadr hazırlığı, tələbələr üçün yaradılan yeni imkanlar haqqında söhbət açıb. Bildirib ki, Gəncə Dövlət Universiteti yüksək ixtisaslı mütəxəssislər yetişdirən, güclü maddi-texniki bazaya malik olan, beynəlxalq əlaqələrini gündən-günə genişləndirən ali təhsil ocağıdır. Universitetdə təlim və tədrisin keyfiyyətinin yüksəldirilməsi, kadr potensialı, maddi-texniki bazanın gücləndirilməsi hər zaman diqqət mərkəzindədir. Bu gün bayramdır, tədris ilinin başlanğıcıdır və bu münasibətlə mən hər kəsi təbrik edirəm. Valideynləri də, kim ki tədrislə bağlı bütün insanları təbrik edirəm və xüsusilə gənclərimizi bu il birinci kursa qədəm qoyan tələbə adını qazanmış gənclərimizi təbrik edirəm. Onlara uğurlar arzulayıram. Bu il Gəncə Dövlət Universitetinə 1900 nəfərə qədər tələbə qəbul olmuşdur. Bu, əlbəttə, böyük rəqəmdir. Qəbul olmuş tələbələrimizin içərisində yüksək ballı tələbələrimiz var, gənclər var. 600 baldan yuxarı bal toplanmış 7 nəfərimiz var. Və qeyd edin ki, onlara mən xüsus təbrik edirəm, onların valideynlərində və həmin tələbələrə biz hər ay öz aldığı təqaüddən başqa, dövlət tərəfindən verilən təqaüddən başqa 200 manatda əlavə təqaüd verəcək. Yəni universitetin büdcəsi hesabına. Rektor son illər universitetə qəbul olunan tələbələr arasında yüksək bal toplayanların sayının ilbəil artdığını xüsusi vurğulayıb. Onu da bildirək ki, bu tədris ilində ali təhsil müəssisələrinə keçirilən qəbul imtahanlarında Gəncə Dövlət Universitetinin bakalavr səviyyəsində 600 və daha çox bal toplayaraq qəbul olunan birinci kurs tələbələrinə payız semestri ərzində aldıqları təqaüddən əlavə hər ay 200 manat məbləğində həvəsləndirici təqaüd veriləcək. Gəncə şəhər icra hakimiyyətinin başçısının müavini Adil Tağıyev çıxış edərək universitet rəhbərliyini, professor müəllim heyətini və tələbələri təbrik edib. Gənclərin biliklərə yiyələnməsi üçün ölkəmizdə yaradılan əlverişli imkanlardan ətraflı danışıb. Cəmiyyətimiz üçün yüksək ixtisaslı mütəxəssis kimi yetişmələri üçün gənclərə Gəncə Dövlət Universitetində mövcud olan potensialda faydalanmağı tövsiyə edib. Tədbirdə 645 bal ilə Universitetin Azərbaycan Dili və Ədəbiyyat Müəllimliyi ixtisasına qəbul olunan Tobus Hüseynov ali təhsilini Gəncə Dövlət Universitetində alacağı üçün fəxr etdiyini dilə gətirib. Tədbirin davamında Gəncə Dövlət Universitetində yüksək balla qəbul olunan gənclərə hədiyyələr təqdim edilib. Daha sonra Gəncə Dövlət Universitetinin 6-cı tədris binası istifadəyə verilib. Rektor Yusif Yusubov və Gəncə Şəhər İcra Hakimiyyətinin başçısının müavini Adil Tağıyev çıxış edərək yeni istifadəyə verilən 6-cı tədris binasının professor müəllim heyəti və tələbələr üçün böyük töhfə olacağını bildiriblər. Çıxışlardan sonra universitetin inkişafı və tərəqqisində xidmətlərə görə təmir tikinti şirkətinin iş icraçısı Çingiz Yusubov və mühəndis Ələddin Həsənova fəxri fərman təqdim edilib. Daha sonra universitet rəhbərliyi İcra aparatı məsul şəxsləri və qonaqlar yeni təmir olunan 6-cı tədris binasına baxış keçiriblər. Bildirək ki, Riyaziyyat İnformatika Fakültəsinin tələbələri üçün nəzərdə tutulan binada təlim-tədris təşkili üçün hər tərəfli şərait yaradılıb. 2 mərtəbəli binada 16 auditoriya, aksallı, 5 kompüter otağı, kitabxana və oxu zalı, sanitar qopşa istilik sistemi müasir standartlara uyğun şəkildə yenidən qurulub. Bütün kommunikasiya və internet qatları, avadanlıqlar və yanğın söndürmə sistemi yenilənib. Təhlükəsizlik kameraları quraşdırılıb. Binanın həyətində xüsusi abadlıq işləri həyata keçirilib. Tələbələrin dəstdən kənar və asılı vaxtlarının keçirilməsi üçün xüsusi şərait yaradılıb. İdman meydançası salınıb. Bina ilə tanışlıq zamanı Riyaziyyat İnformatika Fakültəsinin əməkdaşları, tələbələr və valideynlər yaradılan şəraitə görə universitet rəhbərliyinə təşəkkürlərini bildiriblər. Murad Adıloğlu, Səs TV, Gəncə.